Salam əziz şagirdlər, əziz balalar. Deməli, bugün 11-ci sinifin buraxılış imtihanı, keçənki buraxılış imtihanını həll edək. 1-ci 4 sinus kvadratı 18 dərəcə üstəgəl 2 sinus 18 dərəcə üstəgəl 2,5 bərabər 0. Bunu həll edək. Baxaq görək nə edirik. Sinus 18 dərəcəni t-nə əvəz edək. Bu olur 4t kvadrat üstə gəl 2t. Düzdürmü? Üstə gəl 2,5 yerində. Bunun üzərinə gərək 4-də 1 gələk ki, bu olsun düzdür. Oldu 2t üstə gəl 1-in üstə gəl 2-də 1-in kvadratı. Üzərinə 4-də 1 gəldiksə, deməli həm də həmin 4-də 1-i çıxmalıyıq. Çıx. 1-i 4-də bölürəm 0,25 üstə gəl 2,5. Sinus 18 dərəcənin belə bir qiyməti var. Kökdə 5 çıx 1 böl 4. Bunu yadınızda saxlayın. Yəni t bərabər oldu nəyə? Kökdə 5 çıx 1 böl 4-də. 2-ni vururam t-nin qiymətini yerə buna. 2-ni vururam kökdə 5 çıx 1 böl 4-də. Üstə gəl 2-də 1 kvadrat. Düz deyil, burada da yerinə qoya bilərdim. Dedim, belə eləyim, biraz işim rahat olsun. 2,5-dən 0,25 çıxıram, edir. Müsbət 2,25. Bundan bunu çıxdım. Görək başımıza nə gəlir. 2 ilə 4 getdi, burada qaldı 2. Düz deyil. Məxrəz 2-dir. Kökdə 5 çıx 1, üstə gəl 1. Kökdə 5 çıx 1, üstə gəl 1. 1-lə getdi. Kökdə 5-in kvadratı 5, 2-nin kvadratı 4, üstə qalır 2,25. 5-i 4-ə böləndə eləyir 1,25. Üstə gəl 2,25. Yorğunluqdan deyir, üstə gəl deyib çaşıb bərabər yazıram. Bu da eləyir nə? 3,50, yəni 3,15. Demək, birincinin cavabı nə oldu? B variantı. Baxaq ikinciyə. Bizə deyir, bu tənliyin ən böyük kökünü tapın. Baxın bura, x qarı üstə gəl, x çıx 12 bərabər. Buradan bu üçündən mənfinin qarşıya çıxarsam, olur x qarı üstə gəl, x çıx 12 olur. Bax, belə olur, düz deyil mi? İşarələr əksə, bu oldu müsbət, bu oldu mənfi, bu da oldu müsbət. Baxıram ki, bu eynidir, düzdür. Deyim, modulun cavablar eyni olanda eyni olur. Modulun cavabı, bax, bu. Böyük bərabər 0 olmalıdır. Yəni, mənfi x qarı üstə gəl, x çıx 12. Böyük bərabər 0 olmalıdır. Ki, bu ifadə tənliyin, belə deyək də, kökü olsun. Hər tərəfi mənfi 1-ə vururam. Bu olur müsbət. X qarı üstə gəl, x çıx 12. Ortadakı işarə dəyişir, kiçik bərabər 0 olur. Bunu Viet teoremindən həll edirsə, x1 bərabər 3, x2 bərabər mənfi 4 olacaq. Uzaq başı diskriminantdan həll edib, x1, x2-ni tapın. Sözsüz ki, bura qədər, sınağa qədər gən aşağı qədər diskriminant həll edə bilir. İnterval quraq. Mənfi 4 və 3. Bərabərsizlikdə kvadrat müsbətdirsə, bax, belə gedir. Müsbət, mənfi, müsbət. Kvadrat mənfi olsaydı, tərs gedərdi. Mənfi, müsbət, mənfi gedərdi. Amma bizdə kvadratı mənfi saxlamadıq. Hər tərəfi mənfiyə vurduq ki, işimiz rahat olsun. Yadınızda qalsın, kvadratın qarşısı mənfidirsə, hər tərəfi mənfiyə vurub bu formada yazıb həll edin ki, sizin üçün rahat olsun. İndi biz bunu həll edirik. Kiçik bərabər 0 deyirsə, cavab mənfi aralıq götürürük. Yəni, kiçik deyil. Mənfi 4-dən 3-sə düz mötərəcəyinə. Bizə deyil, böyük kökü. Mənfi 4, 3 parçasında ən böyük ədəd 3-dür. Deməli, x bərabər 3 olacaq. Debəndi. Əziz şagirdlər, buraxılış imtihanına sonra qəbula hazırlaşmaq üçün sınaqlar, güclü sınaqlar işləmək istəyirsinizsə, məncə Yaqubovun sınaqlarını işləsəz daha yaxşıdır. Yəni, nə qədər ki sınaq qəbulu var, hamısı, məsələn, Yaqubovun sınaqlarından, Cəbirin Həndəsənin sınaqlarından geridə qalır. Əgər onları işləmək istəyirsə, hə, mənə
müraciət edersiniz. Bu nömrəm var. Ha, belə bir Telegram qrupu yaratmışam. Sizə həmin Telegram qrupuna keçirdərəm. O sınaqları sizə işlədirəm. İnanın ki, məsələn, o kitabı, belə deyək də, Yaqov kitabını işləyə bilən abituriyent ən azı bir 80% elə ki, müəllim olur. Müəllim kim bilir? Bunu yadınızdan çıxartmayın. Həmin kitablar, məsələn, müəllimləri istəyən olursa, başdan mövzu izahı ilə, daha doğrusu müəllimliyə hazırlaşanları, belə deyək. Bu, 15 il qarib müəllimliyə hazırlaşanları yoxdur. Əsasən də onları belə o kitabdan hazırlaşdırıram. Müəllimli imtihanına, qarşıdan gələn milli imtihanına, sonra sertifikasiya imtihanına. Həm mövzuları ayrıca izah edirəm. İstəyən üçün həm mövzuları izah, həm çalışmaların izahı, həm də ki, istəyən üçün də sınaqları. Bax, bu cür. Düzdür, buraxılış imtihanına vaxt azdır. O boyda kitabı işləməyə vaxtımız olmaz. Amma ən azından Yaqubovun sınaqlarını işləyə bilərsiniz. O, indiki 2020 Yaqubovun sınaqları əvvəlki Yaqubovun, 2015-in Yaqubovun kitabın sınaqlarından zəifdir. Onlar dediyim kimi 2015-inki daha güclüdür. Əgər yaxşı öyrənmək istəyirsinizsə, çox, belə deyək də, məncə, axtardığımız ünvan buradır. Bu cür deyək. Yeni videolardan da istəyirsinizsə, xəbərdar olasınız. O zaman kanala abunə olmağı unutmayın və başqalarının da faydalanmasını istəyirsinizsə, başqalarına da xəbər verin, onlar da bundan faydalana bilsinlər. Videolara da rəy yazmağı, bəyənməyi unutmayın ki, o zaman video trendə çıxır. Başqaları da bunu görür. İndi baxaq. 6 bərabər mənfi 10, D bərabər mənfi 4 olarsa A1-i tapın. Baxın bura. A1 bərabər A6 çıx 5D. Elə ki, baxın bura. 6-dan 5 çıxanda 1 eləyir. Uyğunluq qorunmalı. Məsələn, bizdən A2-ni desəydi. 6 ilə D var. Yazardıq A6 çıx 4D. Niyə? 6-dan 4 çıxanda 2 edir. Baxaq indi. A6 mənfi 10-dur. Çıx 5 vurulsun D. D də mənfi 4-dür. Mənfi 10 üstə gəl 20. 20-dən də 10 çıxıram edir. Nə? Müsbət 10. B variantı. İnanın ki, növbəti imtihana qədər Yaqubovun sınaqlarından əlavə ən azından hər bölmə üzrə olan təkrarın çalışmaları işləyə bilsəz. İnanın ki, imtihanda möhtəşəm nəticələr əldə edərsiniz. Davam edək çalışmalara. Abunə olmamışsa kanala, əməyə hörmət əlaməti olaraq keçib kanala abunə olmağı unutmayın. B, bu A. A paralel B-yə, bu 37 dərəcə. Bu da 23 dərəcə, bu X. Əgər bu xəttlər paralel isə belə bir düstur var. X bərabər olur. Bu ikisinin cəmi. Bu X-i verir. 37 üstə qəl 23. 23 idə. 60 dərəcə. Və salam. B variantı. 5-ciyə baxaq. Bu ifadəni verib, dedi, x bölü z-i tap. Baxıram, görüm, nəyə bilərəm. 6 məxrəzində 1 yazıb, tənasib kimi həll edirəm. Bunu 1-ə vuranda elə özə edir. X üstə qəl 6, y üstə qəl 3, z bərabər. 6-nı da vururam buna, tənasib kimi. 6 vur x, 6 x. 6 vur y, 6 y, çıx 6 vur z, 6 z. 6 y-lər getdi. Çünki bu tərəfə keçəndə işarəsi dəyişəcək. X-ləri gətirirəm bu tərəfə. 6 x-i gətirirəm bu yana. Olur x, çıx 6 x. 3 z-də bu tərəfə gətirirəm. Olur mənfi 3 z, çıx 6 z. 1 x-dən 6 x çıxıram 5 x. 3 z-dən 6 z deyil, mənfi 9 z. Demək belə. İndi z-i gətirirəm x-in məxrəzinə, olur x böl z. Mənfi 5-i də 9-un məxrəzinə gətirirəm. Mənfi 9 böl, mənfi 5. Mənfilər getdi, 9 da 5-ə bölündə 1 tam 5-də 4. Belə də verə bilər, cavab 1 tam 18. Hə, bu formada verir. D bəndi. A bölmə bərabər 4-də 1. Bu ifadəni tap. Cavada baxıram ki, A-dan B-dən əsər əlaməti yoxdur. Bunu A bərabər 1x, belə deyək də, 1 ilə 4 hər hansı x ədədini ixtisar edib düşür bu vəziyyətə. A-nı 1x, B-ni də 4x götürə bilərəm.
Ehtiyac da yoxdur. Bir növ elə A'nın B'nin yerine 4, A'nın yerine 1 de yazsaq rahatlıqla alınacaq. A'nın yerine 4 yazıram, B'nin yerine 1. 4 üstə qədər 2 vur 1. Düz deyil mi? 6. Bir dəqiqə, ay üzrü sayın 2 vur. Burada yerini dəyişik yazdım. A bərabər 1'dir, B bərabər 4'dir. Yorğunluqdandır. 1 üstə qədər 2 vur 4. 9. Bir dəqiqə açıqlama nə yazaq? 1 üstə qədər 2 vur 4. Çıx. B yenə 4, A 1. 4 çıx, 3 vur 1. Deməli 1, 4. 4 vur 1. 3 deyil, 3 vur 4. Çıx. A 1, B 4. 13 vur 1. Çıx 4. 2 vur 4, 8. 8 deyil, 1, 9. Çıx. 4'dan 3 çıxıram, 1. 4 vur 1, 4. 3 vur 4, 12, 16. 13 vur 1 çıx 4'de 9 edir. Sürəti 9'dan 3 çıxır. Buradan 1 çıxır. Məxrəzə 16'dan 4 çıxır. 9'dan 3 çıxır. Və salam 2 böl 1. Bir dəqiqə məxrəz üstə gəlmiş deyirəm. Yorulmuşam. 7 denir. Ana mexanik səhvdir. Cavab olduğuna 7'de 2. Nə variantıdır bu? C variantı. Demek köklərindən biri 2 üstə qədər 3 olan həqiqə misallı kvadrat tənliyi göstərin. Kökün biri x1 2 üstə qədər 3 idisə x2 isə 2 çıx 3 olacaq. Niyə? X1 bərabər mənfi b üstə qədər kökdə d bölünsün 2 aydı. X2 də çıxma olurdu. Bir dəfə toplama olurdu, bir dəfə çıxma olurdu. Deməli biz x2 üstə qədər px üstə qədər q tənliyini quraq. Bərabər P'ni tapmaq için neyirdik? Mənfi P bərabər. X1 üstə qədər X2. Bununla bunu toplayanda 3 illər gedir. 2 üstə qədər 2 eləyir 4. P bərabər olur mənfi 4'ə. Deməli Q bərabər X1 vur X2. 2 üstə qədər 3 ini 2 çıx 3-yə vuranda elə A üstə qədər B'ni A çıx B'yə vururuq. Olur A kvadrat çıx B kvadrat kimi. Yəni 2'nin kvadratı çıx, 3'inin kvadratı. Ya biraz da bunu yazım açıqlama. Deməli 2 üstə qədər 3 ini vuranda 2 çıx, 3 iyə. Olur nə? 2'nin kvadratı çıx, 3'inin kvadratı. 2'nin kvadratı 4, 3'ün kvadratı 9. İ kvadrat deyil, i kvadratıdır. Haşiyə çıx. İ'nin kvadratı yeganə hərfdir ki, mənfi 1'ə bərabərdir. Yəni bu kvadrat mənfi 1'dir. 4 çıx, 9 vur. Mənfi 1. Kvadratın özü mənfi 1'dir. Yəni bunun özü. Mənfilər toxuşur orada 4 üstə gəl 9 da bərabər 13. Demək Q'nin yerinə Q oldu 13. Q'nin yerinə yazıram 13. P'nin yerinə yazıram mənfi 4. Bərabər 0. Vəssalam. İki oxşar üçbucağın sahələri 50 və S1 bərabər 50. S2 bərabər 200'dür. Bu birinci üçbucaq, bu ikinci üçbucaq. Bunun sahəsi S1, bunun sahəsi S2. İkinci üçbucağın bir tərəfi 12'dir. Birinci üçbucağın uyğun tərəfini tapaq. S1 böl S2 X böl 12 onun kvadratını verir. Oxşar üçbucaqlar sahələrə nisbətən tərəflər nisbətin kvadratını verir. S1 bölü S2 olur nə? 50 bölünsün 200. X'in kvadratı X kvadrat edir. 12'nin kvadratı 144 edir. Buradan X kvadratı bərabər. Tənasül kimi həll eləsək 50 vur 144. Böl 200 olur. 200 ilə 50 getdi 4 dənə. Bu da elə də 36. Deməli X kvadratı bərabər 36'ya. Aydın ki, buradan da x bərabər olacaq nəyə 6'ya. Vəssalam. Y variantı. 14-cü, daha 9-cu çalışmaya baxaq. Demək, belə bir düsturumuz var. A üstün loqarifim A əsasına B. Bunun cavabı B-dir. Sanki A-lar və loqarifim gedir, qalır bir dənə B. İndi 5 üstün loqarifim 5 əsasına bu. 5 ilə
gedir. La 5'ler gedir. Logarifm gedir. Qalır logarifm 3 əsasına 27. 27 də 3-ün kubudur. Logarifm 3-ün kubu. 3-ün üstündəki bu ədədi qarşıya keçirdə bilərik. Olur 3 vurulsun logarifm 3 əsasına 3. Logarifm 3 əsasına 3 isə 1 deməkdir. Necə ki logarifm a əsasına a 1 olur. Bunun cavabı oldu 1. 3 vur 1 bərabər oldu 3-ə. Və salam. Bax 10-cuya. Malın qiymətini 20% azaltdıqdan sonra yeni qiyməti 15% azaltdılar. Malın ilkin qiyməti neçə faiz azaldı? Malı götürürəm 100 manat. 100-ü 20% azaltdılar. 100 manatın 20% ilə 20 manatdır. 100-dən çıxdım 20-ni elə də 80 manat. 80 manatlıq malı 15% azaldıram. Bax 100-ün 20% məsələn 20-dir, hə? Məsələn 100-ün 15% 15-dir. Amma 80-in 15% 15 deyil. Ona görə 80-in 15%-ni tapıram. 80-i vururam 15-ə, bölürəm 100-ə. 5 dəfə 20, 4 dəfə 20. 15-lə 5-i yaparam 3 1. 4-ü vururam 3-ə 12 manat. 80 manatdan da 80 manat idi. 12 manat azaltdılar. 12 manat azaldı. 80-dən çıxıram 12-ni. Eləyir 68 manat. Mal 100 manat idi, düzdürmü? 100 manatla 100% rahat gəldi axı. 100 manat idi, düşdü 68 manata. 32 manat azaldı. Yəni 32% azaldı. Ona görə 100 götürürəm ki, 100-lə 100% rahat uyğun gəlir ona görə. Cavab oldu nə? 32%. Keçək növbəti ya. Doqquz çıx x kvadratı. Bu funksiyanın təyin obrasını tapın. Funksiyanın təyin obrası, yəni nə vaxt mənası var demək. Kök altın nə vaxt mənası var? 9 çıx x kvadrat 0-dan böyük bərabər olur. Məxrəzdə olduğuna görə 0-dan böyük bərabər olmayacaq. 0-dan böyük olacaq. Çünki məxrəzdə 0 ola bilməz. Böyük 0 yazıq həllini. Hər tərəf vuraq mənfi 1-ə işimiz rahat olsun. Bu olur x kvadrat olur müsbət. 9 olur mənfi. Bu işarələ dəyişir olur kiçik 0. Vurğuları ayıraq. X çıx 3. Vur x üstəqəl 3. Kiçik olur 0-dan. Buradan alınır x çıx 3 bərabər 0, x bərabər 3. Buradan alınır x üstəqəl 3 bərabər 0, x bərabər mənfi 3. Bu belə. İnterval quraq. Mənfi 3-də müsbətdirsə. Müsbət, mənfi, müsbət. Kvadrat müsbətdirsə, belə gedir. Müsbət, mənfi, müsbət gəlir. Sıfırdan kiçik deyirsə, cavab olur mənfi aralıq. Yəni, mənfi 3-də müsbət 3 arasında. D variantı. Kürənin diametrinə perpendikulər müstəvi. Deyək bu kürədir, topdur da belə deyək. Bunun diametrinə perpendikulər bir dənə müstəvi. Bunun diametrini kəsdi. Diametri 4 və 6 cm hissələrə ayırır. Bu diametri ayırdı. Bura 4 cm. Buradan bura 4-dür. Buradan burası 6-dır. Demək diametri nəyə bərabər oldu? 4 üstəqəl 6. 10. Diametri bərabər 2 dənə radiusa. Bu da 10. R bərabər 10 bölü 2. Radius oldu 5. Bu mərkəz olsun. Bura nə oldu? Radius 5. Bu da olacaq 5. Söz yox. Bu isə 4-dürsə. Axı 5-dir bura. Bu isə olacaq 1. Hə, bizə deyir nəyə tap? Alınmış kəsiyin sahəsi. Bax, alınmış kəsik. Elə ki, bu topdur. Topu bir dənə müstəvi ilə belə kəssələr, alınmış kəsiyi bir dənə belə çevirəyir. Bunun sahəsini tapmaq üçün biz bu kəsiyin radiusunu tapmalıyıq və ya diametrini. Bax, götürək bunu A, B. S kəsik. Çevrədir də bu, düz deyilmi? Pi D kvadratı bölünsün 4. Çevrədiyini daha doğrusu dairədir. Diametri də AB-dir. AB də kəsiyin diametri. Necə tapacaq? Buradan bura nə oldu? 1.
Bu neçədir bəs? Radiusdur. 5. Biz bax bunu tapaq. X bunu ayrıca seçim qıraqda. Düzdür, orada məsələn bu şəkildədir. Bu şəkildə görsənir. Amma əslində çevrədir. Çevrənin diametri. Bura X, bu da X. Düzdür, yəni bu X bu dairənin radiusudur. İndi X tapaq. Pifaqor ədədləri kimi, Pifaqor teoremindən X kvadrat üstə qədər 1-in kvadrat bərabər 5-in kvadrat. X kvadratı bərabər 5-in kvadratı 25-dir. 25 çıx 1. 24. X kvadratı bərabər 4. X bunun radiusu düz, değil mi? R x-dir sağa, deməli R kvadrat bərabər 4-də. 4 deyirəm 24-də. S də bərabər nə? Dairənin sahəsi. Pi R kvadrat. R kvadrat ilə 24-dir. Burada isə R-i tapmadım. Çünki baxdım ki, mənə o sahə lazımdır. Olur 24 pi. Vəssalam, bitti. Dərnəkdə 4 oğlan və 2 qız var. Təsadüf seçilən 3 nəfərdən 2-sinin oğlan və 1-nin qız olması hadisəsinin ehtimalını tapın. Demək, 3 nəfərsiz 2 oğlan 1 qız olsun. Hayda, bayaqdan yazırmışam. Elə bilirəm video çəkirilə şeytanı. Baxın bura, bunu elə bu üzərində izah edəcəm. 4 oğlan və 2 qız var. Demək 6 nəfərdilər. 3 nəfər seçməliyik. Seçilən 3 nəfərin 2 oğlan və 1 qız olması ehtimalını tapacağıq. Demək belə, bir də yazıram onu. 6 nəfərdir, düzdür mü? 6 nəfərdən 3 nəfər seçməliyik. C6-dan 3-ə. Sonra həmin 3 nəfər 2 oğlan 1 qız olmalıdır. Neçədən oğlan var? 4 oğlan. Bir deyək də üzr istəyirəm. Aləm dediyi birinə. 4 oğlan və 2 qız. 3 nəfər seç. Deməli C6-dan 3-ə. Həmin 3 nəfərdən ikisi oğlan olsun. Yəni 4 oğlandan ikisi. C4-dən 2-yə. Biri qız olsun. Bu ehtimalı tap. C2-dən 1-ə. C6-dan n-dən k-ya düstür bu cürdür. N faktorial bölünsün. K faktorial vur. N çıx k. 6-dan 3-ə. 6 faktorial bölünsün. 3 faktorial vur. 6 çıx 3. Yəni n çıx k var. N-dən çıxıram k-nı. 6-dan 3 çıxıram. 3 faktorial bölünsün. İndi burada 4 faktorial bölünsün. 2 faktorialı vur. 4 çıx 2. O deyilir 2 faktorialla. 2 faktorial sürətdə. 1 faktorial. Yox, çaşdım. Sürətdə 2 faktorial. Məxrəzdə 1 faktorial. Vurulsun. 2 çıx 1 yenə 1 faktorial. 2 faktorial. 2 faktorial getdi. 4 faktorial biraz geniş yazıq. 1 vur 2 vur 3 vur 4. Məxrəzdə 2 faktorial. 1 vur 2. 1-lər onsuz da 1-dir də. Burada 6 faktorial yazıq. 1, 2, 3, 4, 5, 6. Burada 3 faktorial. 1 vur 2 vur 3. Bu 1, 3 faktorial. 1 vur 2 vur 3. 1, 2, 3 ilə 1, 2, 3 getdi. 1, 2 ilə 1, 2 getdi. 2 vur 3, 6-dır. Düz, değil mi? 6 ilə 6 getdi. Surətdə qaldı 3 vur 4. Məxrəzdə qaldı 4 vur 5. 4 ilə 4 getdi. 5 də 3. 0 tam 6. Bir daha xoş gördük. Əziz abituriyentlər, əziz şagirdlər. Demək, üzrü səhvdən. Bundan əvvəlki video yarımçı qalmışdı. İndi 14-cü çalışmadan davam edək. Limit x yaxınlaşır 5-ə. 25 çıx x kvadratı böl. 6 çıx x çıx 1. Bu formada limitləri həll etmək üçün sürət məxrəzini vururuq bunun qoşmasına. Görək bizim üçün nə alınır. Niyə? X-in yerinə 5 yazsam, baxıram ki,
6 çıx 5 eləyir 1. 1-dən də bu 1-i çıxanda məxrəc edir 0. Məxrəcə 0 olsa mənası olmaz. Ona görə nə edirik? 25 çıx x kvadratını. 4 məxrəcini vururam nəyə? 6 çıx x, köhətdə 6 çıx x, üstə gəl 1-ə. Yəni bunu da vurdum buna, bunun qoşmasına, toplamasına. Bunu da vurdum buna. Əgər məxrəcdə toplama olsaydı, çıxmaya vurmalıydım. İndi baxaq, hər dəfə limiti yazmıram, bezdirməsin məni. Sürətdə 25 çıx x kvadratı qaldı. Vurulsun. Kökətdə 6 çıx x üstə gəl 1. İndi məxrəcdə a çıx b-ni a üstə gəl b-yə vuranda nə olur? A kvadrat çıx b kvadrat olur. Müxtəsər məsuldur. A-nın yerində bu dayanır, b-nin yerində bu. Kökətdə 6 çıx x-in kvadrat çıx 1-in kvadratı. Kvadrat kökü apardı. 25 çıx x kvadratı surətdə. Kökətdə 6 çıx x üstə gəl 1. Bu da qaldı. Bu da qaldı. Burada 6-dan 1 çıxaq. Daha doğrusu 6 çıx x çıx 1 yazaq. 6-dan 1 çıxıram edir nə? 5. Yəni 5 çıx x qaldı məxrəcdə. 25 çıx x kvadratını vurğuları ayırıram. Olur 5 çıx x. 5 üstə gəl x. Vur. Yəni bu ifadə kökətdə 6 üstə gəl x. Üstə gəl 1. 5 çıx x-dən 5 çıx x getdi. Qaldı 5 üstə gəl x. Vur. 6 üst. Çıx x. Minus 1. İndi limitdə. İndi x-in yerinə 5 yaza bilərəm. Olur 5 üstə gəl 5. X-in yerinə 5 yazıram. Vur kökətdə 6 çıx. Yenə 5 üstə gəl 1. 5-in üzərinə 5 gəldim. 10. 6-dan 5 çıxdım. 1. Kökətdə 1-də 10-sı da 1-dir. 1-in də üzərinə 1 gəlirəm. Bu da olur 10 vur 2. Bərabər neçə oldu? 20. Bu da olsun nə? B variantı. Əziz şagirdlər, bu əvvəlki videoları dediyim kimi Yaqubovun ki testləri var, Yaqubov kitabının arxasında olan testlər. O testlər həqiqətən çox güzel testlərdir. Bu testlər, məsələn, buraxılış imtihanı, qəbul sualları onlardan haradasa belə deyik də geri qalır. Belə deyik də, mən deməzdim ki, məsələn, də tam deməzdim ki, deyək, bu buraxılışı işləməyin və ya məsələn, qəbul testlərini işləməyin, bunu sizə deməzdim. Bunu da işləməyimiz çox yaxşıdır. Yəni, əlbəttə ki, yaxşıdır. Təkrar biliyin anasıdır. Amma Yaqubovun çalışmalarını işləyəndən sonra bu suallar qəbuldu, buraxılışdı. Bunlar sizə biraz asan gələcək, həqiqətən. Buraxılışdan əlavə ən azından təkrarlı çalışmalarını da işləsəz, görərsiniz ki, yəni özünüzdə möhtəşəm irəliləyiş hiss edəcəksiniz inşallah. Çalışın, bunu buraxmayın, belə deyək də, dediyim kimi. O kitabı işləyin. Telegram kanalımı da bu videonun bu rəy bölməsində paylaşaram və statusunda çalışaram, paylaşım. İnşallah yadından çıxmaz. Hə, ora keçib. Əgər Yaqubovdan da testlər işləmək istəyirsinizsə, o möhtəşəm testləri keçib müraciət edə bilərsiniz. Yeni videolardan da xəbərdar olmaq istəyirsinizsə, abunə olmağı, başqalarının da belə deyək, xəbərdar olmasını istəyirsinizsə, rəy yazmağı, paylaşmağı bəyənməyi unutmayın ki, video trenddə çıxsın. Nömrə 15-ə baxaq. Hündürlüyü 12, h bərabər 12. Apofemi 13 olan düzgün 4 bucaqlı piramidanın həcmini tapın. Çəkirəm düzgün 4 bucaqlı piramida. Düzgün 4 bucaqlı piramida, yəni oturacaq düzgün çox bucaqlıdır. Düzgün 4 bucaqlı kvadrat deməkdir.
Bütün oturacaqdakı tərəflər bir-birinə bərabər. Uzaqlar 90. Hündürlüyü düşəcək düz diaqonalların kəsişmə nöqtəsinə. Bu oldu bunun hündürlüyü. Oldu 12. S, O, A, B, C, D. Deməli S, O bərabər oldu 12-yə. Apofem 13. Apofem bu təpə nöqtəsindən oturacağını endirilən hündürlükdür. Apofem budur. L de oldu 13. Baxın bura, bu H 12'dir. Əvvəl kvadratın tərəfini tapaq. Kvadratın tərəfini tapmaqsa, bax bunu tapmalıyıq. Bu düz bucaqlı üst bucaqdır. Baxın. Bura 12. Bu 13. L bərabər 13, H bərabər 12. Biz bunu tapsaq, bunu 2'ye vursaq, A'nı tapacağıq. Burada yazırım X. Demek X kvadratı üstü 12'nin kvadratı bərabər 13'ün kvadratı. 12'nin bərabər 13'ün. Pifagor teoremini bunu həll edirik. Bunu həll edirik. X kvadratı bərabər 13'ün kvadratı 169. Çıx. 12'nin kvadratı 144. O da bərabər 25. X kvadratı bərabər 25. 25 də 5'in kvadratıdır. X bərabər 5'e. Bunu tapdıq. A da bərabər 2x. İkisi də bir-birinə bərabər də. Burayla bura. A bərabər 2x. 2 vur 5 bərabər 10. Piramidanın həzmin deyil. Düzgün dörd bucaqlı piramidanın həzmi. Piramidanın həzmi düsturu bu cürdür. 3-də 1 S oturacaq vurusun hündürlük. Oturacaq nədir? Kvadratdır. S oturacaq bərabər A'nın kvadratı. A 10'dur, düzdür mü? 10'un kvadratı 100. Demek 3'də 1 vur S oturacaq. 3'də 1 vur 100. Vur hündürlük. Hündürlük de 12. 12'nin 3'ü 4. 100'ü 4'e vururum 400. Və salam. Oldu C bəndi. Baxaq 16-cı çalışmaya. AB 2 kökdə 5, BC 6 verilib. AD ilə B-yə mediandır və AD perpendikulyar B-yə. AD ilə B-yə medianları o nöqtəsində kəsişdi. Bizə deyir AC-ni tapın. Bunu tapaq. Demək belə bir düsturumuz var. Bir dəqiqə. Baxın bura. Bunu C götürüm. Bunu A götürüm. Bunu da B götürüm. A'dırsa bu olacaq MA. Bu B'dirsə B'ye çekilen median olacaq MB. C'ye çekilen median da olacaq MC. MA kvadrat üstü gəl, MB kvadrat bərabər MC kvadrat. Diaqonalların ikisi perpendikulyar olanda o zaman nə olur? Belə bir düstur ödənir. Yəni perpendikulyar diaqonalların kvadratlarını toplayanda eləyir nə? Diaqonal deyirəm, üzrü sayın. Perpendikulyar medianların kvadratlarını toplayanda eləyir üçüncü. Üçüncü medianın kvadratı. Başqa necədir? C kvadrat bərabər A kvadrat üstə gəl B kvadrat böl 5'ə. Yəni bunu bir dənə də belə çəkeyim. C, A, B. Medianlar perpendikulyar. Yəni bunlar mediansa. Burayla bura bərabərdir, burayla bura. Bundan bu bərabərdir, bundan bu. Buradan C kvadrat bərabər A kvadrat üstə gəl B kvadrat böl 5'ə. C 2 kökdə 5'dir. Bu üstləri inşallah yadınızda saxlayın. C yazıram 2 kökdə 5. 2 kökdə 5'in kvadrat. Bərabər. A kvadrat A 6'da. Üstə gəl B kvadrat. Böl 5.
Məxrəzinə 1 yazaq bunun. 1'i vururam buna. 6'nın kvadratı üstə gəl. Yəni birbaşa 36 üstə gəl yazaq. 1'i vursam vurmağa ehtiyac yoxdur. Onsuz da 1'dir. Bərabər. 2'nin kvadratı 4. Köşdə 5'in kvadratı 5. Vur 5. Yəni bunu da vurdum buna. 36 üstə gəl B kvadratı bərabər. 4'də 5. 20. 20'ni 5'ə vururam 100. B kvadratı bərabər 100'dən çıx 36. 64. 64'də 8'in kvadratısa. Deməli B bərabər 8 olacaq. Əsasən tapdıq ACN 8. Müstəvini kesən AB parçası uzunlarının və M orta nöqtəsindən demək bunu götürək ki, müstəvidir. Müstəvi üzərinə xətt. Bir dənə AB parçası götürək. Ortası M nöqtəsi. İndi görək hələ A'nı hara yazacaq, B'ni hara yazacaq. Deməli M orta nöqtəsi müstəvinin uyğun olaraq bu nöqtələrdə kesən perpendikülə paralel üç xəttlər. Bu xəttlər bir-birinə paralel. Paralel isə deməli burada 90 dərəcə əmələ gətirir. Bunu bildik. AA1 3 MM1 bərabər 2 BB1 bərabər nə olur sual. MM1 2-dir. AA1 3-dür. BB1-i tapaq. Diqqət edək bana. Bana bir diqqət edin. Baxın. Bununla onu birləşdirirəm. M nöqtəsi AB-nin ortasıdır. Deməli AM ilə MB bir-birinə bərabərdir. XX. Ortaca bu orta nöqtədən belə belə deyirik, buna perpendikulyar çəkilibsə. Deyir, bura da orta nöqtədir. Bura da orta nöqtədir. Bu üç bucağın orta xətti oldu, bax bu. Bu üstüsə, bax bu hissə Y. Y bərabər 3-ün yarısı. 1,5. Yəni bu üç bucağın orta xətti paralel olduğu tərəfin bunun yarısına bərabərdir. Bunu bildik. İndi bizə deyir BB1-i. Bura biz sizə deyə yazıram. İndi bu üç bucağa baxıram. Bu üç bucağın da orta xətti bax budur. 2 ilə Y-in cəmi. Bunu 2-yə vuranda eləyəcəyiz. Z bərabər 2 üstə gəl Y-i vururam 2-yə. Çünki bax bu bir də deyirəm. Məsələn bu orta xəttdirsə bu 5-dirsə bu olur 10. Orta xətt paralel olduğu bu tərəfin yarısıdır. 15-dirsə bu olur 30. 15-30-un yarısı. Yəni bu 2 üstə gəl Y Z-in yarısı. Bunu tapmaq üçün bunu 2-yə vururam. Yəni Z-i tapmaq üçün bunu vururam 2-yə. Məsələn Y 1,5-dir də. 2-nin üzərinə 1,5 gəlir. 3-ü də 2-yə vururam 6. Z bərabər 6. Deməli BB1 bərabər oldu nəyə? 6-ya. Yox, ey, üzr sayın. 7. Tam 10'da 5. Kimisi de 1 yarı vurmuş ama 2'ye. Üzr sayın. 3'da 5'i 2'ye vurdum. İndi baxaq nəyə? 17'ye. Çevre xaricində çəkilmiş bərabər yanı trapesiyanın oturacaqları 8 və 18'dir. Çəkirəm bir dənə trapesiya. Çevirən çölünə çəkilib. Bərabər yanlı trapesiya. Oturacaqlar A, B. Bərabər yanlısa yan tərəfləri ilə X, X yazaq. Oturacaqlar 8 və 18. 8 və 18. Bizə deyir S bərabər sual. Burada bəzi şeyləri nəzərinizə çatdırım. Əgər çevrənin xaricində 4 bucağı çəkilibsə, yəni çevrənin çölünə, qarış tərəflərinin cəmi bərabərdir. X üstə gəl X bərabər A üstə gəl B. 2X bərabər nəyə? A üstə gəl B-yə. X burada olur. A üstə gəl B bölü 2. A üstə gəl B bölü 2 bilir ki, çevrənin orta xətti A üstə gəl B bölü 2-dir. Demək, əgər, baxın, X ilə C bir-birinə bərabər oldu.
Demek bu nədir? Elə orta xəttdə bərabərdir. Bərabər yanlı trapesiyada. Bərabər yanlı trapesiyada. Daxilə çevrə çəkilibsə, yan tərəf orta xəttdə bərabər olur. Elə yan tərəfi birbaşa C yaza bilərik. Trapesiyanın sahəsini tapaq. Və bu ikisinin cəmi bu ikisinin cəminə bərabərdir. Deməli nə? X. X bərabər A üstə qəl B bölük. C bərabər A üstə qəl B bölük. C bərabər A üstə qəl B. An isə 8. Üstə qəl B 18. Bölük. X bərabər C-yə. 13. X bərabər oldu 13. Deməli yan tərəfi olsun 13. Bizə trapesiyanın sahəsini tapmaq üçün hündürlük lazımdır. S bərabər məsələn C vurulsun H. Orta xətt vur hündürlük. Orta xəttə də tapmışıq 13. Yəni buradan hündürlüyü necə taparaq? Yan tərəf 13. Bura neçədir? Bu 10, bu 18. Bu hissə neçədir? 8. Burayla burayı indi axı. Və bərabər yanlı trapesiyada hündürlük ki buradan gəldi bura, buradan bura qədər məsafə ilə orta xəttin özünə bərabərdir. Orta xətt nəsə də 13-dür, düzdürmü? Orta xətt də 13-dür. Bura 8 olanda bu olacaq 5. Çünki 8 üstə qəl 5, 13 eləyir. İndi hündürlüyü tapaq. Bunun kvadrat üstə qəl bunun kvadrat bərabər bunun kvadrat. H kvadrat üstə qəl 5-in kvadrat bərabər 13-in kvadrat. Buradan H kvadratını tapsaq 13-in kvadratı 169. 25'in kvadratı 20. 169'dan 25 çıxırım 144. H bərabər 12. Hündürlük yolda 12. C vur H. 13 vur. C 13. H neçə oldu? 12 oldu. Bitti. 156. Vəssalam. Baxa sistemin həllinə. X kvadrat çıx, Y kvadratını bir dəfə çıxıb bir dəfə toplaya bilərik. 21. 2 çıx y 7'dir. 7 vur x üstə gəl y bərabər 21. X üstə gəl y bərabər. Vuruq, vuruq. Hasil. Hasili bölürəm vuruğa. 21 bölüm 7'ye 3. Deməli x üstə gəl y bərabər 3. 2 çıx y bərabər 7. Sistem tənliyi həll edək. Üst üstə toplasaq y-lər getdi. X üstə gəl x 2x. 3 üstə gəl 7 10. X bərabər 10-u böldüm 2-yə bərabər 5. Bu x-in qiyməti. X 5-dirsə, y-i tapmaq üçün 3-dən 5-i çıxacaq. Y bərabər 3 çıx 5. Mənfi 2. Bizə deyir x vur y tap, düzdür? X vur y. 5 vur mənfi 2. Mənfi 10. Üzürlü sayın, bu 17-ci yox. Dəngə. Bu 20-ci idi. Baxaq 19-cu çalışmaya. Demək bunun 4-də 1 hissəsi heyvada. Heyva, alma, armud. Meyvələr. Heyva 1 kilogram satılıb. Alma 50 kilogram satılıb. Armud 40 kilogram satılıb. Deməli heyva 1 kilogram, alma 50 kilogram. Bu da 40 kilogram. Satılan 4-də 1 hissəsi heyvadır. Nə qədər, ümumi nə qədər satılıb? A 50 90. A üstə gəl 50 üstə gəl 90. Bunların 4-də 1-i bərabər heyvaya, yəni A-ya. Bunu həll edək.
Hər tərəf 4. Daha doğrusu belə deyək. 4-ü vururam A-ya. 4-a. 53 dəqiqə 90 deyirəm. 53 dəqiqə 40. 53 dəqiqə 40 90. Olur açıq 4-a bərabər mənfi 90. Mənfi 3-a bərabər mənfi 90. 90-ı da 3-ə bölürəm edir 30. Və salam. Baxın növbətiyə. 21-də radiusu 5 cm olan çevrənin ən böyük vətərin uzunluğu, ən böyük vətəri bunun mərkəzdən keçən diametrdir. Diametrdə 2 dənə radiusa bərabərdir. D bərabər 2 vur R. 2 vur 5 10 cm. Keçək növbətiyə 22-yə. Demek ki, fx funksiyası verilib. F'dirik 1. Yəni, törəməsini al və x'in yerine mənfi 1 qoy. Bu ifadənin törəməsini alaq. X qarışdırıq 3x üzerinde 4. Mürəkkəb funksiyanın törəməsidir. Baxın, mötorizal üzerinde törəmə yazıram. Törəmə yazına bu 4 gəlir əvvələ törəmənin qaydasına göre. Olur 4 vur. Bu ifadə. Üzərindəki həmin bu 4-dən 1 çıxılır. Vur yenidən onun törəməsinə. Elə bir məsələn, x üstü n-in törəməsi necə olurdu? N keçirdi qabağa, x-in üzərindəki n-dən 1 çıxılırdı. Elə orada deyilsək, vur təzdən və bu x-in törəməsi olur arxasınca. X-in törəməsi 1 olduğundan bu yazılır, amma burada yazıldı. Baxın, 4 gəldi əvvələ, üzərindəki 4-dən, yəni 1 çıxdım. Təzdən vur, bax, bunun törəməsi ayrıca. 4 vur. 2x² plus 3x üzərində 4-dən 1 çıxıram, 3 vur. 2x² törəməsi nə olacaq? 2 gələcək, vurulacaq, bu 2 olacaq, 4x. Üstə gəl, 3x-in törəməsi 3 olur. Bunun törəməsi elə də 3. İndi f'dirik mənfi 1. X'in yerine mənfi, bunu da yerine mənfi 1 yazıram. Bunu da yerine mənfi 1 yazıram. Bunu da yerine mənfi 1 yazıram. 2 vur. 2 orada yerimi. 4 vur mötərizədə. 2 vur. X'in kvadratı. Yani mənfi 1'in kvadratı eləyir müsbət 1. 3'ü mənfi 1'e vuranda eləyir mənfi 3. Bu. Üzərində vur. 4 vur mənfi 1. Eləyir mənfi 4. Üstə gəl 3. 2'ni 1'e vururam 2. 2'den 3 çıxıram mənfi 1. Mənfi 1'in kubu mənfi 1. Mənfi 1 edir. Vur. Mənfi 4 üstü qalır 3 mənfi 1. Mənfini mənfiye vuranda müsbət edir. Cavab elədi 4. Vəssalam. Bax 23-ə. Zalda olan şagirdlər hər stol arxasında 4 nəfər oturduqda. Hər stolda 4 nəfər. Otursa, 4 şagird ayaq üstə qalır. Neçə stol var? X stol. 4x. 4 nəfər oturanda hərəsində olur 4x sayda. X şagird artıq qalır. Yəni 4 dənə şagird əlavədir. İndi hər stolda 6 nəfər otursa, x stol var düzdür mü? Olur 6 var x. Bu dəfə 4 şagird çatmır. 4 yer boş kalır. 4 tane yer az olur. Və salam. Demek bu 2 tane ifade birbirine beraber olmalıdır. Çünkü şagirdlerin sayı bak budur. Şagirdlerin sayı burada 4-4'de otursalar 4 nöfer ayak üstüde kalır. Həmin şagirdlerdir. 6-6 otursalar yine 4 tane yer boş kalır. Yine de həmin şagirdlerdir. 4x üstüde gəl 4 veya böyle yazalım. 6x çıx 4 beraber 4x üstüde gəl 4. Buradan ondan 6x çıx, 4x bərabər, mənfi 4 çıx, üstə gəl 4. 4 keçir, bu tərəfə müsbət olur. 6x-dən 4x çıxıram, 2x bərabər, 8, x bərabər, 8-i böldüm, 2, 4. Neçə şagird var? 4-ü vururam neçəyə? 4-ə. Yəni 4-ü vururam 2-ə. Üstə gələm 4, 20. Bayaqla burada yoxlayaq. 6-nı vururam 4-ə, 24 çıx, 4, 20. Cavab sözsüz ki, eyni gəlməlidir. Deməli, 20 dənə şagird var. 24-ə baxaq.
A nöqtəsindən çevrəyə AK toxunan çəkilib. Çevrənin də tənliyi budur. Bizə deyir AK'nın uzunluğunu tapın. AK'nı X götürək. Radiusla AM'i tapsaq, Pifagor teoreminə görə AK'nı tapa bilərik. Çevrənin tənliyi düsturu bu cürdür. X çıx A kvadrat üstə gəl. Y çıx B kvadrat bərabər R kvadrat. Deməli, R kvadrat 64'dir. 64, 8'in kvadrat. R bərabər 8. Bu radius oldu 8. İndi bunu tapaq. A nöqtəsidir bu. Mənfi 12, 3. Bu nədir? Çevrənin mərkəzi. A, B çevrənin mərkəzi olur. Mərkəzinin koordinatları. A 5'dir, B'de 3'dir. Düstura göre. Demek mərkəz oldu 5, 3. İndi AM'in uzunluğunu tapaq. İki nöqtə arasında məsafə düsturuna göre bu cür olur. Kök hatta. X 2 çıx X1'in kvadrat. Üstü gəl Y 2 çıx Y1'in kvadrat. Yəni X1 Y1 bu olsun 12 ilə 3. X2, Y2 de bu olsun. 5'den çıxıram. Mənfi 12'ni. Yani X'dan X'i belədir. X2'den X1'i. Belə deyilir. Birinciden birincini çıxıram. 5'den çıxıram. Mənfi 12'ni. 3'den de çıxıram. 3'ü. Mənfiler toxuşur olur müsbət. 5 üstü 12, 17. 17'nin kvadratı. Üstə gəl 3-dən 3 çıxıram 0. 0 nə kvadrat olsa 0 deyə yazmayaq. 17-nin kvadratından kök çıxır 17. Deməli AM neçə oldu? 17. İndi baxın x kvadrat, yəni bunun kvadratı. Üstə gəl 8-in kvadratı Pifagora görə bərabər bunun 17-nin kvadratı. Buradan x kvadrat bərabər nəyə? 17-nin kvadratı 289 çıx 8-in kvadratı 64 olur 225. 225 15'in kvadratı isə deməli x bərabər olacaq 15'i. Belə deyək də bunu açıqma biraz da açıqma verək. Yəni AK kvadrat üstə gəl radiusun kvadratı bərabər AM kvadrat. Bundan istifadə elədik. Düz bucaqlı üst bucaqdakı C kvadrat bərabər A kvadrat üstə gəl B kvadrat düsturundan istifadə edərək bunu tapdıq. Cavab oldu 15. Deməli 25-də bizə deyir hər bir xarici bucağı 30 alfa buraya yazıq. 30 dərəcə olan düzgün çox bucağının bir təpəsindən çıxan diaqonallar. Bir təpəsindən çıxan diaqonalların sayı düsturu bu cürdür. N çıx 3. Əvvəl tapaq görə bunun neçə nə tərəf var? N-i tapaq. Düzgün çox bucağının xarici bucaqlarının cəmi 360 dərəcədir. Tərəflərinin sayını xarici bucağını, yəni alfaya vuranda 360 dərəcədir. N də tapırıq, bu düsturdur. Niyə özü saxlamaz? Tərəf sayı vur alfa. Alfadakı xarici bucaqdır. Düzgün çox bucaqdır. N bərabər 360 dərəcəni bölürəm nəyə? Alfaya. 360 dərəcəni bölürəm alfanı 30 dərəcəyə. O da bərabər 12. Demək 12 tərəfi var. Bir nöqtədən çıxan diagonallarının sayı. Tap. N çıx 3. 12 çıx 3. Bərabər 9. Əgər desəydi bütün diagonallarının sayı. Bütün diagonalların sayı düsturu bu cürdür. N vur. N çıx 3 bölü 2. Onlar da N 12'dir düz değil mi? Onlar da 12 vur. 12 çıx 3 bölü 2. 12 ilə 2 gedir 6, 12 ilə 3 çıxıram 9, 6 9, 54. Ama bizim cavabımız oldu 9. Çünki bir nöqtədən çıxan diaqonal sayını istəyirdi. Gecək növbətlərə 26-cı çalışmaya baxaq. Belə bir düsturumuz var. Logarifm x. Üstə gəl logarifm y. Logarifm x vur y. Deməli burada bunu buna vura bilərik.
Olur logaritm x 4 volt 4x beraber. 2'nin yerine 2'nin logaritmine uygunlaştırsak demek veya logaritm x kubunda keçirdik. 2 cür həll edə bilərik. Əvvəl birini həll edək. 2'nin yerine yazıram logaritm 10'un kvadratı. Yani logaritm 100. Bunun cevabı 2 de axı. Üstəgə logaritm x kubu. Buradan onun logaritm x üstü 4, x üstü 1'e vururum. X üstü 5, 4, x üstü 5. Bərabər, bu da onun logaritm 10'un kvadratı 100 vur x kubu. Burada logaritmler getdi. 4x üstü 5 bərabər 100 x'in kubuna. Her tarafı 4'e bölsem, 100'ü böldüm 4'e 25. Keçirdik bu tarafı. X üstü 5 çıx 25 x kubu. Bərabər 0. Bu ikisinden x'in kubunu ortak vuruş götürürüm. Qalır x kare çıx 25. O da beraber 0 indir. X kub beraber 0, x beraber 0. 0 olabilmez. Mənası olmaz. 0'dan böyük olmalıdır. Buradan x kare çıx 25 beraber 0. Buna buradan devam edelim. X kare çıx 25 beraber 0. X kare beraber 25. X beraber müsbət mənfi 5. Mənfini götürə bilmərik. Çünkü x müsbət olmalıdır. X beraber müsbət 5 götürəcək. Vəssalam. Bunu başqa necə yaza bilərik? Bunu vururam bunu öz yerində. X 4 vur 4x. Çıx logaritm x kubu. Logaritm x kubunu keçirdirəm bu tərəfə. Bərabər 2 qaldı. Çıxmanı bölmə, çıxmada bölməyə çevirir. Onun logaritm x 4 x-ə vururam x kvadrat, yəni 4x x 5. Bölürəm x kubuna. Çıxan toplananda vurulur buna. Çıxılanda bu bölünür buna. Bərabər 2. X 5 x kubuna bölürüm. X kvadrat kalır. Logaritm 4 x kvadrat. Bərabər 2. Bunun əsası 10'da. Buradan bir ox gətirirəm. 4 x kvadrat bərabər 10 üstündə 2. Yəni 100. 4 x kvadratı bərabər. 10'un kvadratı 100. X kvadratı bərabər 100'ü bölürüm. 4'ə. 25 x bərabər müsbət mənfi 5'ə. Belə edir. X kvadratı 25 isə x bərabər müsbət mənfi kökdə 25 olur. 25'dən nə kök 5 çıxır. Aydın məsələ ki, müsbət götürəcəyik. Mənfi olsa mənası olmazdı. X bərabər müsbət 5. Baxaq 27-ci çalışmaya. Sinus x bölü 2 bərabər mənfi 1. Bizim ən kiçik müsbət kökü və ən böyük müsbət kökünü istəyir. X bölü 2 bərabər mənfi 1 isə sinus x bölü 2 bərabər mənfi 1. X bölü 2 buradan bərabər olur. Yani. Mənfi pi bölü 2. Sinus 90 dərəcədə mənfi 1 daxil. Mənfi 90 dərəcə olur. Mənfi pi bölü 2 üstə gəl. 2 pi k. Hər tərəf vururam 2-yə. Bu olur x. Belə deyək, bunu da vururam 2-yə, bunu da vururam 2-yə, bunu da vururam 2-yə. 2 ilə 2 getdi, 2 ilə 2 getdi. 2 pi k-nı da 2-yə vururam, 4 pi k edir. Ən kiçik müsbət kökü. Ən kiçik müsbət kökü, ən böyük mənfi kökünə baxaq. Ən böyük mənfi kökü, belə deyək, k burada tam ədəddir. K daxildir z-də. Məsələn, k-ya 0 versəm. X 4 pi'ni 0'a vuruq 0, x beraber olur mənfi pi'yə. K'ya 1 versəm, x beraber mənfi pi üstə gəl. 4 pi vur 1. 4 pi'dən də pi'ni çıxırım edir 3 pi. K'ya 2 versəm, mənfi pi üstə gəl. 4 pi vur 2, 8 pi, 7 pi, böyüdü. Baxıram ki, ən böyük kökü mənfi pi oldu. Çünki mənfi pi'dən azala-azala gelecek. Baxın, köklərə baxın, indi x-in cavabını olsa, bax. 3 pi, 7 pi, art-arta 7. Bundan əvvəl nədir? Mənfi pi. Bundan əvvəl nə olacaq? K-ya mənfi 1 versəm.
Mənfi pi. Üstəgəl 4 pi'ni vururam mənfi 1'ə. Mənfi 4 pi. Mənfi 5 pi'dir. Mənfilərin içində ən böyüyü budur. Müsbətlərin içində ən kiçiyi budur. Demək, C bəndə ən böyük mənfi kökü mənfi pi'dir. Bu C bəndə oldu. Y bəndə də ən kiçik müsbət kökü 3 pi'dir. C və Y. İndi baxaq. İkinciyə. Üçüncünü yazım. Üçüncünün yer çoxdur. İkinciyə sonra olabilsin yer çatmaz. Sonra yazarım. Tangens x bərabər kökü yazı. X bərabər belədir. Arq tangens A üstə gəl Pn. Pk və ya Pn. X bərabər. Arq tangens A. A olur. Tangens x bərabər A olanda direkt tənlik bu cür olur. A'nın yerini kökləri solanda tangensinə bax. Kök atdı üstü. 60 dərəcədir. Pi bölsün üstünə gəl Pn. Baxın bura. X'a bir dəfə mənfi 1 verirəm. Pi bölü 3 üstə gəl. Pi vur mənfi 1. Onu çıx pi. Pi'ni mənfi 1'ə vuranda çıx pi. Pi'dən də pi bölü 3 çıxan deyir mənfi 2 pi bölü 3. Bu oldu ən böyük mənfi kök. Var elə bir. Yoxdur. İndi enə bir dəfə də 0 verirəm. Pi bölü 3 üstə gəl. Pi vur 0. Bu da elə pi bölü 3. Pi'ni 0'a vururum, o 0 edir. Ən kiçik müsbət kökü də olduğuna pi bölü 3. Və salam. Bir versən bundan böyük alınacaq. Deməli, ən kiçik müsbət kökü oldu nə? Pi bölü 3. Hə, burada bir şey nəzərdən qaçırmışam. Tangens x bölünsün üstü. Sayın. O zaman tangens x bölü 3 bərabər kökdə üstü. Onda x bölü 3 bərabər olacaq. Pi bölü 3 üstə gəl Pn. Hər tərəfi 3-ə vursaq x bərabər olacaq. Pi üstə gəl 3 Pn. Baxıram ən kiçik müsbət kökə ilə Pi'dir. Var orada elə cavab. Bəli, D bənd. N-ə 0 verəndə Pi alır. Bunun loqaritmini tapa bilərəm. Baxıram ki 3 Pn olmasa kök olacaq pi. Eyni ədəd verəndə məsələn pi'dən çox qırağa keçəcək. Loru dildə bunu birbaşa ən kiçik müsbət kökü pi tapa bilərik. İndi n-ə mənfi 1 versəm x bərabər pi üstə gəl 3 pi'ni vururam mənfi 1-ə. Daha doğrusu çıx 3 pi olur. X verir mənfi 2 pi. Ən böyük kökü oldu nə? Mənfi 2 pi, o da yoxdur. Baxaq elə digərinə. İkincisi. Kosinus 2x bərabər mənfi 1. Kosinusuna bax mənfi 1-dir. Pi-də. 2x bərabər pi üstə gəl 2 pi-n. Kosinus x mənfi 1 olanda düstür bu cürdür. Yəni n daxildir z. İndi hər tərəf bölürəm 2-yə. Burada 2x-dir. X bərabər. Bunu bölürəm 2-yə 2-lər getdi. Bunu da bölürəm 2-yə. Bunu da bölürəm 2-yə 2-lər getdi. Pi bölü 2 üstə gəl Pn. N 0 olsa ən kiçik kökü olacaq pi bölü 2. N-ə 0 verəndə bu oldu 0. Deməli ən kiçik kökü, müsbət kökü, müsbət kök. Ən kiçik müsbət kök oldu nə? Pi bölünsün 2. Hansı variantı görək? A variantı. Baxaq indi görək. Ən böyük mənfi kökü. N-ə bir dəfə mənfi 1 verirəm. X bərabər pi bölü 2 üstə gəl. Pi'ni mənfi 1-ə vuranda olur çıx pi. Ortaq mərəzə gətirib çıxsaq, o sürət mərəzindən 2 yazıram. 2-də 2 pi. 2 pi-dən 1-1-i çıxıram mənfi pi. Mərəzədə 2. Ən böyük mənfi tam həllidə oldu B bəndi. Və salam. Baxaq. Situasiya məsələlərinə. Deməli, zavodda 1 kiloqramlardan
0,5 litr nar şirəsi. Nar şirəsindən isə 20% içki ilə nar şərəbi alınır. Nar şirəsindən 20% itibsə, demək nar şirəsini 100% götürsə elə bir, bunun 20% gedir, qalır 0,80%. 80% də yəni 0,8. Faizə rəcə verilən 100-ə bölürəm. 80-ı böldüm 100-ə oldu 0,8 hissəsi. Hissəsi nə olur? Demə 20% itkiyə gedir. 80% qalır. Olur nar şərab. Olur nar şərab. Demək 0,5 litr nar şirəsinin 0,8 hissəsi nar şərab. 0,5-i vururam 0,8-ə. Elə 0'dan %40, o da 0,14 litr nar şərab. Demək 1 kilogramın 1 kilogramlardan 0,5 litr nar şərab alınır. 1 kilogramlardan 0,4 litr nar şərab. Demək nə qədər nar varsa onun 0,4 hissəsi nədir? Nar şərabdır. Birinə bunu 100% götürsək, həmin narın 40%-i, 0,4 idi, birinin 0,4-ü onun 40% edirək. Kilogramı faizə çevirəndə biri vurdum 100-ə 100%, 0,4-ü də 100-ə vurdum 40%. Demək 100%-in 40% oldu nə? Nar şərab. Bir dənə demək 162 litrlik qabdır. Silindir formalı qabdır. Deyək bu, işte seçək. Tutumu 162 litrdir. Yəni bunun həzmi 162 litr olan, deməli hazırlanmış nar şərab. Hər birinin tutumu 162 litr olan silindir formalı çəllikləri doldurulur. Sonra satış məqsədi ilə çəllikdəki nar şərab 2 litr, 3 litrlik qablara boşaldır. 28-ci suala baxalım. 28. Görək nə deyir? Hər bir çəlləyin yan səthinin sahəsi oturacağın sahəsindən 4 dəfə çoxdur. Çəlləyin hündürlüyünü tap. Bu silindir radiusu. Bunun hündürlüyü. Bizə deyir yan səthinin sahəsi S yan. 4 dəfə çoxdur S oturacaq. Yan səthinin sahəsini düsturu belədir. 2π R vur H. S oturacaq isə oturacaq dairə. Dairənin sahəsi π R kvadrat. Və 4 vur var burada. Hər tərəfi böldük π-yə. Hər tərəf böldük 2-yə. Hər tərəf böldük radiusa. Bir dənə radius. H bərabər oldu 2R. İndi bunun həzmi 162 litrdir, düzdür mü? V nəyə bərabərdir? Silindirin həzmi. S otur. Pi R kvadrat H belə deyilir. Pi R kvadratı vur H. O da bərabər 162-yə. Pi. Bir dəqiqə. Pi bərabər 3 verib. 28-də pi bərabər 3 verib təqribən. Pi'nin yerini yazıram 3. Vur R kvadrat vur. H'ın da yerini yazıram 2 R. 162. R kvadratın R'ə vururam olur R'in kubu bərabər. 162 böl 2 vur 3. 162 vur 3 6 inir. 162-nin 6-ya bölündə 27. Deməli, R kubu bərabər 27. 27 3-ün kubudursa, R bərabər oldu 3-ə. H da bərabər 2 vur R. 2 vur 3, o da 6. Hündürlüyü tapdıq, H bərabər 6. Bu oldu 28-in cavabı. İndi 29-a baxaq. Bir çəllək nar şərab üçün neçə kilogram nar götürmək lazımdır? Bir çəllək 162 litr.
162 litr nar şarab. Nar şarab. Narın. Bax belə deyək də. Bu nardır. Bunlar. Bu da 162 litrlik nar şarab. Bayaq dedik ki, hər litrin 0,4 hissəsi nar. Nar şarabdır, düzdür mü? Hər litrin 0,4 litri. Yəni demək, hər litrin 0,4 hissəsi bu. Yəni narın 0,4 hissəsi 162-dir. Hissəsinə görə ədəd. Ədədi bölürəm, hissə göstərin ədədə. 162-ni bölürəm 0,4-ə. 162-ni məxrəzəm ilə 0,4 yazım. 1620 böl 4. O da elə 405. Deməli 405 kilogram nar lazımdır. Bunu da tapdıq. İndi 30-cu. Deməli nar şərab dolu. Çəlləyi boşaltmaq üçün neçədən 2 litr və 3 litr olan, tutumu 2 litr və 3 litr olan 71 ədəd qab. Deməli, qabdır. Bu 2 litr tutur. Bu 3 litr tutur. Bunlar neçə dənədir? X dənə. Bunlar neçə dənədir? Y dənə. 2X üstəqil 3Y. Y dənədir, hərəsində 3 litr. X dənədir, hərəsində 2 litr. X-i vurdum 2-yə, Y-i vurdum 3-ə. Bunların cəmi neçə olacaq? 162 litr. 162 litr, yəni bunların içərisində doldurdular. Və deyil, 71 dənə qab. X üstə qirək cəmi isə 71-dir. Yazıq geçsin. Deməli, bunu elə sistem tənliyi yoluna həll edir. Aşağını vuraq mənfi 2-yə. Görək, başımıza nə gəlir? 2x üstə qirək 3y bərabər 162-yə. Deməli, bunu mənfi 2-yə vururuq. Mənfi 2x. Y-i 2-yə vururuq. Mənfi 2y. Bərabər 162. 2x də 7. 3y-dən 2y çıxıram. Y. 162 deyirəm. 142. Yorulmamışam. Axıra çıxdım bunu. 162-dən 142-ni çıxıram. Eləyir 20. Deməli, y 20 dənə. Bu 20-dirsə, x-də tapmaq üçün 71-dən 20-yə çıxıram. X bərabər olur, 51 dənə. Vəssalam, cavab oldu nə? 20 və 51. Əziz şagirdlər, əməyə hörmət əlamət olaraq videonu bəyənməyi, rəy yazmağı unutmayın. Daha doğrusu bu dediyimi etsəz də sağ olun, etməsəz də sağ olun. Sağ olun, Allah amanında.